sıçkalça hakimiyeti son zamanlarda birçoklu milli faalımızı kanunsuz olarak tutuklanmıştı. Tabi olarak milli faalların aileleri bunların terbiyesi için devlet merkezlerine müracaat edirler. İttilata, sipaha, darguşteriye, zindana ve hamısından demek olumsuz cevap alındı. Yani kanunsuz tutuklandığı için ve aynı zamanda tutuklanan şahsiler hiçbir nedeni olmadan yalancı etrafa alınması için, işkence altında oldukları için devlet gaydeten bunları gizli saklar. Ne tutuklamalarını üzerine alır, ne hangi zindanda harda olduklarını ilan edebilir, ne zindanları ailelerine gösterebilir, ne mülakat verebilir ve bir türlü özüne çıkış yolu, kaçma yolu bırakır. Bu son dövrde, yani neçə ildən elde neticənin sonucunda zindanı aileleri həmişə kimi bu zindandan o zindana, sipahdan ittilata, ittilatdan kələntəriyə, kələntəridən intizamata, intizamattan dadgüstəriyə, dadgüstəridən fərmandariyə hamısı demək başvuruda bu onun üzərinə, o bunun üzərinə milli faalların ailələrini dolandırma ilə məşğul olmuşdur. Və bu da nəticədə 2 ay sürecindən sonra milli zindanilərimizin ailələrini sarsıtmışdı, yormuşdu. Bu qədər laqeydli dövlətin tərəfindən demək millətin evladını qanunsuz olaraq tutuqlayıb həbs etdiyi bir tərəfə, ancaq onun ailəsinə də hürmətsizlik edib başda dolandırması və konkret bir cevap verməməsi zindanlar üçün təbii ki, ailələrin bilgisi olsa hansı zindandadır, onların görüşünə gedəcək, onlara vəkil tutmağa qalxacaqdır, onlara olunan şikəncədən xəbərləri olacaqdır. Onlarla görüş alıb, görüş qurub, içəridə gedən hadisələri dünyaya, ictimaiyyətə çatdıracaqdır. Rejim bu bilgiləri sansur eləsin deyə, demək, zindana ailələrini evlatlarının tutulmasından, harada saxlanılmasından demək bir türlü gizli saxlayaraq irtibat qurulmasına mani olur. Və bu demək son zamanlarda milli zindanilərimizin ailəsi, ailələri bütün təşəbbüslərdə olduqlarına və qanuni əməllərin, iqdamların sonsuz olduğunu, nəticəsiz olduğunu gördükdə millətimizə, doğru olaraq millətimizə müraciət etmişlərdir. Azərbaycan millətinə, Azərbaycan Türk millətinə, Azərbaycan millətçilərinə, Azərbaycan milli faallarına müraciət etmişlərdir ki, bizim evlatlarımız ağır durumda, harada saxlanıldığı haqda heç bir bilgi verilmir, dövlət heç bir məsuliyyət üstələnmir. Dövlət laqeyd olaraq, laqeydlik göstərərək bizim evlatlarımızın canı ilə, sağlamlığı ilə oynamaqdadır və ona görə də fişar sistemindən dövlətin anlayacağı, işğalçının anlayacağı dildən danışmağa başlamışlardır. Bu üzdən də zindanilərin, milli zindanilərimizin, milli siyasi bağlarımızın ailələrini ki, həbsdədirlər ailələrinin tərəfindən çağırış verilmişdir. Əgər demək, bu 2 ayda bu məsələlərin dalısıca evlatlarımızdan bilgi toplamaq üçün dövlət idarələrinin qapılarına getdi, müraciət elədi, heç bir cavab almadıq, və demək, əgər qanun hükm eləmirsə, o zaman biz də millətimizin himayəsi ilə evlatlarımızın azadlığına iqdam eləməliyik. Və o yüzdən də bir inqilabi çağırışda bulunublar zindan ailələri və
15 gün mühlet koymuşlar. Elbette neçə gün geçirdi bu mühletten. Eğer bu 15 gün geçmeyin, bütün zindanlar, milli zindanlar azad edilmezlerse, Morda Dağı'nın 16'sında Tebriz Dağ Gösterisi'nin önünde oturum aksiyası, yani best oturması başlayacaktır. Ve bu istikamette bütün milletten yardım istemişler, milli faallardan yardım istemişler. Biz Güney Azerbaycan İstiklal Partisi olarak zindana ailelerinin bu cesaretli adımından istikbal edirik. Onlara eşk olsun deyirik. Bütün gücümüzle destekleyirik ve bütün Azerbaycan teşkilatlarını ve milli faallarını, milletçilerini milli zindanlarımızın ailesine, ailelerine ve beləliyle de milli zindanlarımıza ve milli hareketimize himaye göstermelerini arzu edir. Bütün özünü milletçi bilen, milli haklarımızın kayğısında olan şahsları, faalları, teşkilatları Azerbaycan milli zindanlarının ailelerinin çağırışına destek vermeye çağırır. Ve ümid edirik ki büyük toplantıyla Dağ Gösterisi'nin qabağında toplanıp ve best oturmağla Fars şübünüzmüne evlatlarımızı tutup işkence ettiği için etirazımızı bildirip ve zindanlarımızın azatlığına sebep olabilir. O yüzden de saat 12 Tebriz vakti. Tebriz'de Dağ Gösterisi'nin önünde hazır olacağız ve bütün varlığımızla, canımızla, malımızla değerli zindani ailelerimizden ve zindanilerimizden himayetimizi göstereceğiz. Geceler tanır beni, konaram köçerem ben. Geceler tanır beni, kan damlar içerem ben. Geceler tanır beni, konaram köçerem ben. Geceler tanır beni, kan damlar içerem ben. Ana sen unut karanlığın bağrında, kırmızılar açarım ben, karalar biçerim ben. Ana ben diyar diyar, umudun savaşçısın. Bir tutam sevgi için bağladım gözlerimi. Bir tutam sevgi için bağladım gözlerim. Ana beni söydün, kölgesinde vurdular. Öpmeye kıyamadığın oğun yere serildi. Ana beni leşimin geyip talan ettiler. Teşhis edilmemek için savurdular ölümü. Teşhis edilmemek için savurdular ölümü.